Salam. Bu gün sizinlə xəritədə nöqtələrin coğrafi mövqeyinin təyin edilməsi mövzusuna öyrənəcəyik. Gəlin Azərbaycan xəritəsinə diqqət yetirək. Respublikamızın ucuqar şimal, cənub, şərq və qərb nöqtələrini ekvator və Greenvich meridyanından hansı istiqamətlərdə yerləşdiyini və coğrafi koordinatlarını təyin edək. Azərbaycanın şimalında Qutondaq Cənubunda Astaraçay, şərqində Şahdili, qərbində Sədərək, ucqar nöqtələri ekvatordan şimalda, Qrinvichdən şərqdə yerləşir. Verilən ucqar nöqtələrin coğrafi koordinatları isə 42 dərəcə şimal enliyi, 46 dərəcə şərq uzunluğunda Quton dağ, 38 dərəcə şimal enliyi, 48 dərəcə şərq uzunluğunda Astaraçay, 40 dərəcə şimal enliyi 50 dərəcə şərq uzunluğunda şah dili və sədərək uçqar nöqtəsi isə 40 dərəcə şimal enliyi, 45 dərəcə şərq uzunluğunda yerləşir. İndi isə sizinlə bir yerdə xəritədə parallellər və meridyenlər üzrə məntəqələr arasında dərəcə fərqinin necə müəyyən edilməsinə diqqət yetirək. Bilməliyik ki, əgər məntəqələr eyni yarımkürədə yerləşərsə, dərəcə qiymətləri bir-birindən çıxılır. Müxtəlif yarımkürələrdə yerləşərsə, dərəcə qiymətləri toplanır. Məsələn, xəritədə parallellər üzərində A və B, C və D məntəqələri, meridianlar üzərində isə L və M, K və X məntəqələri verilmişdir. Xəritədə verilmiş məntəqələr arasındakı dərəcə fərqini tapmaq üçün əvvəlcə məntəqənin hansı yarımkürələrdə yerləşdiyi müəyyən olunur. Buradan göründüyü kimi, A B və B basementə qələri ekvator xəttindən şimalda yerləşdiyinə görə A 45 dərəcə və 15 dərəcə şimal enliyində yerləşir. C 30 dərəcə şimal enliyidir. D isə 30 dərəcə cənub enliyində yerləşir. Deməli A və B eyni yarımkürədə yerləşdiklərinə görə onlar bir-birindən çıxılır. Dərəcə fərqi isə 30 dərəcə olur. C və D müxtəlif yarımkürələrdə yerləşdiklərinə görə bir-biri ilə toplanır və dərəcə fərqi 60 dərəcə olur. Eyni ilə parallellər kimi melidyanlar da bu qaydada hesablanır. L 30 dərəcə şərq uzunluğunda, M 75 dərəcə şərq uzunluğunda yerləşir. K 45 dərəcə şərq uzunluğunda, X 45 dərəcə qərb uzunluğunda yerləşir. Yenə də buradan görünür ki, L və M Eyni yarımkürədə olduqlarına görə dərəcə qiymətləri çıxılır. Dərəcə fərqi 45 dərəcə olur. K və X müxtəlif yarımkürələrdə yerləşdiklərinə görə dərəcə qiymətləri toplanır. Dərəcə fərqi 90 dərəcə olur. Meridian və paralelə əsasən məsafələri xəritə və qlobusda təyin etmək olur. Bunun üçün də meridian və paralellərdə 1 dərəcə qövsün uzunluğundan istifadə edilir. Meridianlar yarımçevrə olduğu üçün onların uzunluğu 180 dərəcə kilometrlə təqribən 20 min kilometrdir. Deməli, bir meridian qövslünün uzunluğu 20 min böl 180 dərəcə bərabərdir 111,1 kilometrdir. İndi isə Azərbaycanın ucuq qərb və şərq nöqtəsi arasındakı dərəcə fərqini müəyyən edək. Bildik ki, ucuq şərq nöqtəsi 50 dərəcə şərq uzunluğunda, ucuq qərb 45 dərəcə şərq uzunluğunda yerləşdiyindən, deməli bunlar arasında dərəcə fərqi 5 dərəcədir. Şimal və cənub nöqtələri arasındakı dərəcə fərqini hesablamaq üçün ucuq şimal nöqtəsi 42 dərəcə şimal enliyində, cənub ucuq nöqtəsi 38 dərəcə şimal enliyində yerləşdiyini bilərək, dərəcə fərqini 4 dərəcə tapmış oluruq. İndi isə Uçqar şimal nöqtəmiz ilə şimal coğrafi qütbü arasında dərəcə fərqini hesablayaq. Şimal coğrafi qütbü 90 dərəcə olduğunu bilərək ondan 42 dərəcə şimal enliyini çıxırıq və dərəcə fərqinin 48 dərəcə olduğunu tapırıq. Uçqar cənub nöqtəsi ilə ekvator arasında dərəcə fərqini tapmaq üçün ekvatorun dərəcəsinin 0 dərəcə olduğunu bilərək Cənub nöqtəsi 38 dərəcə şimal enliyində yerləşdiyindən dərəcə fərqi 38 dərəcə olacaqdır. Meridianların 1 dərəcəlik gövsünün uzunluğunu bilərək verilən məntəqələr arasındakı məsafəni tapaq. 40 dərəcə şimal enliyi ilə şimal qütbü arasındakı məsafəni tapmaq üçün 1-ci dərəcə fərqini, yəni 90 dərəcə - 40 dərəcə = 50 dərəcə alınan cavabı 111.1-ə vuraraq məsafənin 5555 kilometr olduğunu tapırıq. 40 dərəcə şimal enliyi ilə ekvator arasındakı məsafəni tapmaq üçün 40 dərəcə ilə 0 dərəcə arasındakı dərəcə fərqini tapıb dərəcə fərqini 111.1-ə vuraraq 4444 kilometr olduğunu tapırıq. 40 dərəcə şimal enliyi ilə 40 dərəcə cənub enliyi arasındakı məsafəni tapmaq üçün onlar bir-biri ilə toplanır. 40^40 = 40, 80. Sonra 111.1 kilometrə vurularaq 8888 kilometr olduğunu tapırıq. Ekvatordan qütblərə doğru Paralel çevrəsinin uzunluğunun azalma səbəbi yerin kürə formasında olmasıdır. Ən uzun paralel olan ekvator xəttinin 1 dərəcəlik gövsünün uzunluğunu tapmaq üçün ekvatorun uzunluğunu, yəni 40076 kilometri 360 dərəcəyə bölüb həmin məsafənin 111.3 kilometr olduğunu tapırıq. Beləliklə 1 dərəcəlik paralel gövsünün uzunluğunun Ekvatordan qütblərə doğru dəyişilməsi aşağıdakı kimi göstərilir. Paralel çevrəsinin dərəcələri və onların kilometrlə uzunluqları: 0 dərəcədə 111,3 km, 10 dərəcədə 109,6 km, 20 dərəcədə 104,6 km, 30 dərəcədə 96,5 km, 40 dərəcədə 85,4 km. 50 dərəcədə 71,7 kilometr, 60 dərəcədə 55,8 kilometr, 70 dərəcədə 38,2 kilometr, 80 dərəcədə 19,4 kilometr, 90 dərəcədə 0 kilometr olacaqdı. Gəlin 40 dərəcə şimal enliyi üzərində yerləşən məntəqələrlə Bakı şəhəri arasındakı məsafəni hesablayaq. Öncədən bilməliyik ki, Hər hansı mənzəqə, hansı paralel üzərində yerləşirsə, həmin mənzəqələrin coğrafi uzunluq fərqləri yerləşdiyi paralellərin 1 dərəcəlik qövsünün uzunluğuna vurularaq tapılır. Elə isə Bakı ilə Pekin arasında məsafəni tapmaq üçün onlar arasındakı dərəcə fərqinin 67 dərəcə olduğunu tapıb, 40 dərəcə paralelinin qiymətinə, yəni 85.4 kilometrə vuraraq Məsafənin 5721,4 kilometr olduğunu tapırıq. Bakı ilə Vaşinqton arasındakı məsafəni tapmaq üçün isə Bakı 50 dərəcə şərq uzunluğunda, Vaşinqton isə 78 dərəcə qərb uzunluğunda yerləşdiyi üçün toplanır. Aldığımız cavabı 85,4 kilometrə vuraraq məsafənin 10931,2 ,10 kilometr olduğunu müəyyən edirik. Bununla da dərsimiz yekunlaşdı. Gələndərslərdə görüşənədək.